Salam, məhz dəyərli YouTube izləyicilərim, hamınızı xoş gördük. İnşallah ki, hamınız yaxşısınız. Hər kəsə gözəl nəsrəyini arzu edirəm. Və bugün sizlərə həmçinin həm sadə, həm də gözəl bir tortun hazırlanmağını göstərəcəm. Və ilk öncə yeni izləyicilərimdən xahiş edirəm ki, videonu bəyənək, kanalıma abunə olmağı unutmayın, bildirişlərə açıq qoyun ki, yeni əl işlərim olanda görəsiz qaçırmayasınız. Sizin abunə olmaq buz, rəylərdə xoş sözlər yazmaq buz mənə motivasiya verir. Mən də sizlər üçün hər dəfə çalışıram, qəşən danışaraq videoları başa salım. Evdar xanımlar özləri üçün bişirəndə qəşən bişirsin. Tortumuz deməli 19 diametrdir. Bu reseptdə videonun altında linklər və paylaşacağım şərh bölməsində və şərh bölməsində də rəyimi bəyənin ki, daha çox adam görsün, bəyənsin, istəyənlər rahat şəkildə tapsın. Və bu tortumuz deməli 6 qatdan ibarətdir. 19 diametrdir. Biz qiymətimizi 2 dəfə bişiririk və ya kiminsə 2-dən 19 diametr qəlbi varsa, bir dəfəyə də bişirə bilərlər. Tortumuzun tərkibi şokoladlı qaymaqlı krem gördüyünüz kimi, içinin yığımında gördüyünüz qozdu, damla şokolad, bol şəkildə. Tortumuz ağ qaymaqlı kremlə qəşən sıvıyırıq. Və mənə ən çox verilən suallardan biri ki, biz qaymaqla sıvıya bilmirik. Gözəl insanlar, sıvamaq bölümü elə bir şeydir ki, siz gerek zamanla eləyə-eləyə öyrənəcəksiniz. Yəni, bir söz var. Amerika bücünün içində qurulmayıb. Yəni, səbirli olmaq lazımdır. Və tortumu gördüyünüz kimi bu şəkildə, səliqəli şəkildə sıvadıq. Və mənimlə əlaqə saxlamaq istəyənlər Instagram səhifəmdə yazıb maraqlana bilərsiniz. Instagram səhifəm enakeykdə istənilən tortların sifarişini verə bilərsiniz. Və səhifənin adında videonun üzərində qeyd eləmişəm. İstəyənlər maraqlana bilərlər. Yəni, əl işlərim hər kəsin gözünün önündə edirəm. Yəni, heç bir qatqı maddəsindən istifadə etmirəm. Və tortumuzun bəzəyinə keçirik qırağını maçbanla qırmızı lent bu şəkildə vururuq. Gördüyünüz kimi. Və inşallah gələcəkdə dostlar siz üçün də gələcəkdə deyəndə ki, yaxın müddətdə bu paylaşımdan sonra da maçbanla qızıl güllün hazırlanmağını göstərəcəm. Adını sizlər üçün danışaraq onu da başa salacağım. Odur ki, belə videoları qaçırmamaq üçün neynəmək lazımdır? Videonu bəyənmək, abunə olmaq və bildirişləri açıq qoymaq lazımdır. Cəmi-cümi 10 saniyə heç vaxtınız getməyəcək bunları eləməyə. Və onu etməklə də nə qədər faydalı məlumatlar öyrənəcəksiniz. Və tortumuzun üzərinə gördüyünüz kimi pucu qızıl güllərlə bəzəyirik. Və tort haqqında fikirlərinizi də şərh bölməsində yazmağı unutmayın. Mən hər dəfə çalışın videolara baxanda, tək bu video yox, ümumiyyətlə, bütün istənilən videolara baxanda sesli şəkildə baxın, qabağı verərək baxmayın. Çünki elə vaxt olur, mən bu haqda danışıram. Görəm ki, videoya bir dəqiqəsinə baxıb ya baxmayıb, sual verir. Onun üçün çalışın, baxanda qabağı vermədən baxın, sesli şəkildə baxın ki, suala ehtiyac olmasın. Və tortumuzun boş qıraqlarına bu cür gülləçəklərlə bəzəyirik, daha qəşən, daha gözəl görsənsin. Və bunları da asobunu bu cür tünd rəng olmağı üçün də kislə rənglənmişəm. Və bunu da inşallah qızıl önküllərin maçmanla düzəlmə haqqında video çəkəndə bunu da sizlərə göstərəcəm. Və tortumuz dostlar bu şəkildə sona çatdı. Baxdığınıza görə təşəkkür edirəm. Bəyənib abunə olmağı unutmayın. Hələlik. Biskvitin düz formada necə kəsmək olar?
Və yenə də tortumuzun hər qatına qəşən şərbətləyirik. Şokoladlı qaymaqlı kremdən. Və bu arada məndən sual verməmiş. Mən də sualınıza cavab verim. Şokoladlı qaymaqlı kremin hazırlanması kanalımda var. Qaymaqlı kremin hazırlanmasını göstərmişəm. Və həmin videonun içində də şokoladlı qaymağın hazırlanmağını da göstərmişəm. Və tortumuzu gördüyünüz kimi bu şəkildə qəşən, dobru yığırıq. Və hər qatında qəşən şərbətləyirik. Və həmin içliyin kremi ilə də üzünü qəşən sıvıyırıq. Və yenə deyirəm, əziz dostlar, mənimlə əlaqə saxlamaq istəyənlər Instagram səhifəmdə yaza bilərsiniz. Instagram səhifəm videonun üzərində qeyd eləmişəm. Və istəyənlər Instagram səhifəmdə də takip atmağı unutmayın. Orada da əl işlərimin şəkillərini paylaşıram. Postlar paylaşıram, hekayələr. İstəyənlər orada da takip atmağı unutmayın. Və tortumuzun üzərinə çiyeli jelesi çiyeli jelesindən işləyirik. Və bu formada axdırıq. Çalışın siz eləyəndə, indi mən duru işləməyi bacarıram. Tezə öyrənənlər və ya evdə özəlisini eləyənlər, çalışın siz çox duru eləməyin, yəni çatdırmazsız, axıb gedər. Yəni, əlvizun qıvamına görə şərbətmi, sumu açanda, yəni, az-az töküb açın. Birdən-birə çox tökməyin. Və tortumuzu bu şəkildə qəşən sıvıyırıq. Üzr istəyirəm, sıvıyırıq dedim. Jilesini axıdırıq. Və tortumuzun kantını gedirik qırağdan. Qaymaqlı kremdən bu cür naxışlar. Ulduz başlığına bu cür naxışlar getdik. Yaxından da göstərirəm ki, görəsiz, biləsiz ki, nə cür naxışlar gedirdi. Və qabaqcadan düzətdiyim dekor kimi yumru şokoladlar. Bu çox asandı, bunu hamı bacarar. Yəni, sadəcə yumru sıxdıq, yağ qatmırıq. Dekor düzəldəndə ümumiyyətlə şokoladdan. Sadəcə boş əridirik, çünki yağ qatanda şokolad donmur. Yəni, donur çox gec donur, yay aylarıdır. Donanda da tez əriyə bilər. Və tortumuzun yazısı nuş olsun, əzizim. Gördüyünüz kimi. Və tortumuz da belə sona yetir yavaş-yavaş. Baxdığınız üçün təşəkkür edirəm. Zəhmət olmasa yenə deyirəm, videoya abunə olaq, videonu bəyənək, paylaşaq. Və bu şəkildə mənə dəstək olun, mən də görürəm ki, mənə dəstək olursunuz, mən də sizlər üçün bazardığım qədər daha qəşən, daha yeni videolar çəkim. Baxdığınız üçün çox sağ olun, var olun, Allah amanında rəqəri sıvadıq. Və bu arada yenə deyirəm, yeni izləyicilər, abunə olmağı unutmayın, videonu bəyənək, dəstək olaq, fikirlərinizi də yazmağı unutmayın. Tortun üzərini çiyeli jelesi ilə, gördüyünüz kimi bu cür çiyeli jelesi ilə bəzəyirik. Və çiyeli jelesi, istənilən jelələr bundan qabaqçı videolarda da başa salmışam jelənin yumşaldılması barəsində. Məsələn, dükandan alandan sonra şiriniyyat malzəməsi dükandan alandan sonra qatı olur bildiyinizə görə, bilirsiniz yəqin ki. Və onun yumşaldılması su və ya şərbətlə yumşalda bilərsiniz. Yumşaltmamışdan qabaq ilk növbədə jileyini özünüz qarışdırın, içində düyünlər olmasın. Və tortumuzu bu cür, bu şəkildə gördüyünüz kimi jile ilə hər tərəfli bağlayırıq. Yenə deyirəm, dostlar, mənimlə əlaqə saxlamaq istəyənlər Instagram səhifəmdə yazıb maraqlana bilərsiniz. Instagram səhifəm ekran üzərində gördüyünüz kimidir. Ena Attahet Sakis.
Ve logonu da koyuram ki, bəzən yazırlar ki, tapa bilmirik Instagram səhifəmizi. Instagram səhifəmin profil şəkildə gördüyünüz kimi bu logodur. Ve her növ tortların sifarişi ve sifarişler hakkında yazıp maraqlana bilirsiniz. Ve qabağcadan düzeltdiyim dekorlar ürək formasında şokoladdan tortumuzun üzerine bu şekilde koyuruq. İsteyenler başka formada da dekorlar düzeltip koyabilir. Tek şart mən belə elədim, siz de belə eləməlisiniz deyilən yoxdur. İsteyenler başka cürde düzeltip koyabilirler. Və dostlar, tortumuz yavaş yavaş sona baxır. Baxdığınıza görə çox-çox təşəkkür edirəm. Fikirlərinizi yazmağı unutmayın. Və sonda da yeni izləyicilərdən xahiş edirəm ki, dəstək olun Azərbaycanda oğlan bir tortçunun trend olmağına və böyüməyinə sizlərin sayəsində inkişaf edir. Baxdığınıza görə təşəkkür edirəm. Var olun. Hələlik Allah amanında.